Elə bilirəm ki, Allahın yadından çıxıb bu kənd, nəinki prezidentin. Sokarımıza pulunu yer göy götürməz. Rövnəqin, Rövnəq isə pulu ilə bir 500 dənə belə bir kəndi qazılaşdırar. Bir dənə villasının pulu ilə. Alan pensiyam yarsa hələ suya gedir. Suya gedir. Milleti ələ salırlar da deməli, ha? Yalandır da bunlar hamısı. Bu yalan üstə nə qədər olar bu dünya, nə qədər qurular? Bura Şabranın Ləcədi kəndidir. Sualları cavabdan çox olan kənd axtarsanız Ləcədiyə gəlmək olar. Bulaqları quruyan, pul verib su alan kəndə. Mən özüm qadın xeylağı. Gedmişəm 5 kilometr yolu, 2 qabla o tərəf bu tərəfə baxaq, canavar dolu, çaqqal dolu. Bu vəziyyətdə mən su gətirib içirəm. Başqa lacımız yoxdur. İçməli suumuz heç yoxdur. Maşınla gətiririk, pulla gətiririk. Babaq 15 manata, indi heç 20 manata da gətirən yoxdur. Suyu da gətiririk Gəndoğda. Aşağı Gəndoğ var, oradan gətiririk maşınla. 6-7 kilometr yoldur. Yoxdur da, şərait yoxdur bizdə. Nə tərdir, olan cəmaatdır ki, köçmək istəyir burada. Olacaq, olacaq. Nə vaxt? Mən öləndən sonra, ya bu öləndən sonra kimə lazımdır? Bu uşaq uca dərsi gedir. Onun kimməyi var, paltar. Yağış suyunu, yağış suyuna cəmaat kimir? Yağış suyuna. Bu günü and olsun. Bu bulağı and olsun. Bəs də. Sakinlər deyir, əvvəllər Ləcəddə 150 ailə yaşayır. İndi vurtut 25 ev qalıb. Kəndin dərd səri artdıqca evlərin sayı azalır. Ləcəddinin problemi təkcə su deyil, kəndin qazı da yoxdur. Sakinləri deyir, xətlər kəndin 1 kilometrliyindən keçsə də Ləcədi qaz üzünə həsrət qalıb. Orada sentralla qaz gedir Dağbilciyə, Pirbədilə, Zeybəyə. Bizim kəndimizə gedmir. Bizim kəndimizə qaz çəkən bu kənd yadlıdır. Bilirsiniz, niyə yuxarı qaz gedir? Keçmiş kili var, kəndi var orada. İndi kili var deyirlər. 3 tane nazirin evi, evde, evi var orada. Vəhşi heyvanlar yaşayır ərazisində. Dəmir zəborlar 5 metrə. Ona görə bu qaz, su hamısı ora gedir. Biz insan deyilik, deməli. Nazirlər insandırlar. Rövnəq Abdullayev isə 501 kəndi, 500 əbələ kəndi öz şəxsi pulunu, bir villasının pulunu qazlaşdırar. Çöksün də buranın qazını. Nə böyük şeydir belə. Qaz maşallah hər yerə satılır. 7 qəpiyə bizə verirlər, 10 qəpiyə, sorğu keçi 20 qəpiyə. Hadi heç o da yox da bala. Ya hökumət odun təşkilatsın bizim üçün. 300 manata alırıq, 40 manata da doğrayırıq. Gəl indi mən pensiya almıram, xəstə adamam. Mən neylə o odunu mən neylə alım? Kubunu deliyiblər az bu odunu. O bir maşın odu heç bizi bir qış getmir. Ləcədi kəndinin məktəbi də yoxdur. Sakinlər deyir, uşaqlar 2 kilometr yolu piyada gedir. Bəzi ailələr elə məktəb olmadığına görə kəndi tərk edir. Bu uşağın boynunu çəksən bu uşağı, bax bu uşağı çək. 3 kilometr yol gecə gündüz belə bir dumanda yağışda ləhmədə uşaqlar Dağbilci kəndinə gedir. Bax Dağbilci kəndinə. Biri Qələyah kəndinə gedir. O birilər 8 nəfər cəman ailə götürüb ailəsini köçüb gedib rayonda yaşayır kirayədə. Bizim uşaqlar bax o qonşu kənddə 2 kilometr ora gedirlər piyada. Bax bu yolu. Bax bu yolu gedirlər piyada. Çaqqalı var bunun, canavarı var bunun. Gecə bir vaxt gedirlər. Ləcəd sakinləri hansı qapıya üst tutublarsa əli boş döndüklərini deyirlər. Hələ ki dərdlərinə bir çarə edən qurum yoxdur. Niyə baxmırlar? Dəfələrlə bələdiyyə sədrinin yanına mən getmişəm. Bax nə? Rəsmi məktublarım da var. Kəri poçta göndərmişəm, qəbizlər də məndədir. Lazım olsa gətirib göstərəcəm. İndi ki araşdırıb çıxarım. 18 manat 1 vermişəm. 22 manat 1 vermişəm poçta. Kəri poçt göndərmişəm, qəbizlər var məndə. Sənədlə rəsmi kim baxır buna? Milləti əli salırlar da deməli, ha? Yalandır da bunlar hamısı. Bu yalan üstə nə qədər olar bu dünya, nə qədər qurular? Ya bu millətə baxırsınız, baxın, xahiş eləmişdim ya bələdiyyədən. Ya bizi burdan köçürdü. Olmuşa bax ana. Traktor buradan güclə gedir. Ləcəd sakinlərinin problemləri saymaqla bitmir. Yolların durumundan, örüş yerlərinin azlığından, işsizlikdən də gileylənirlər. İcra və bələdiyyə qurumları problemləri bildiyini və çözməyə çalışdıqlarını söylüyor. Sakinlər isə kəndin ağ günə çıxacağı günü səbirsizliklə gözlədiklərini deyir. Bir belə şey olmaz, verməsizlik olmaz ki.